Al, ədəb boş ki təklif jovanan ədəbəsdir fərq mə baina bəni adam və heyvan ədəbəsdir insandakı ədəb olmadı təbdil olar bə, vəhşi heyvana nə başın kəsməlidir nə bazarda alverəlilər keçər sümük kimi xiddəyə hamısı sənin əlündən zillolardır dədənənənənin də zilliyə gətirər bəcən bə, ki dua eləllə Allah məni yerincəm bən aləmdən hifzələ di Allah Allah bi məli maşının altına gedib həbə bir şey alıb xərcliyə bilirdi. Da bundan ki bizə xeyir çatmadı. Xoб məbət qoyulacaxsınız. Bu gün qonağımız da çox olacaqdı. Bir dənə səlavatla biraz gələrsiniz qabağa. İnşallah neçə qədəmmiş gələcəksiz hala. Qabaqlıq Allah və tədad o qədəmləriniz, o santimetri ki inşallah çəkəcəksiz qabağa. Allah o tədadda da Kərbəla qismət eləsin. Beşər təsəllavat ver Muhammədə alə. Xop. Bu həşsənə bu dövrəvərdə bu səlavat İmamız adalağın birinə də gətirən məşhər və lan səlavatı vallahi belə olmaz ki, qurlar məxaləqə bir günü yom arasal həm istir özü tapsın o qiyamətdən acal istəyirsən səni məhşər günü Zəhra bəyənə buca qamətli əbəl fəzlinə göndər səlavat Amirul Mo'minin buyurur: "Ədəb zibayı on nis kilibasların mərtebə bulu. Libasdan mərtebə belədir. Əslə ədəb və mərifət insan zibayı annağul insana. Mərifətul. Bilə va nəyi nə şürəcək bu dünyada? Belə bilə işin. Buyurdu: "Laysel yetim elə ki qad mota validuh." Yetim ona deməzlə ha, dədənənəsin əlindən beri. bir. 5-10 ildən sonra da gəlib mükəlləf olacaq, qoşulacaq elə böy şəxsiyyətləri amma ölümcən qəti bu adamda ağlı kəndəsində olmuyor. Ağlı olmuyor. Ağlı indi mərdum axı ağlleyin faqat dünya malını işlədir. Pul. Faqat pul çıxsın. Tərəfində həcizdə çıxar, çıxarım xeybəşik doktor. Dükdürüm pulu çoxdur axı. Demir ki axı biri deyir dini məxtəmat eləyəcəm. Vəqəd o pulu qismət məhalisinə bətər həssazıq şuglularımızın işlərimizin Qoğaq bizim nə qəndazət dünya malına fəchelirik, onun yorusu dacaq axirətimizə fikrimiz onda. Biz elə həməşə kəsib bu dünyanı qalmayacağıq ki burda. Ələn bu cavanları ki burada görsən 20-30 ildən sonra hamısı baş ağarıb. Çəqqəl ağarım, gözlər də deyir gör bir biri deyir ağa mənim gözüm görmür. Bir deyir baba artırız mənim dedəmi yandırıb. Niyə elə bu insanın bəlalar yavaş-yavaş insanı sulqalıyırlar bu gün görsən xoş gəldin getdi. Buyurun pəss bu dünyada انسان عقلندن دوزاملی استفاده یا عقل مشات تا منطقی لردینلار لر ال ماهو، انسان چیست الانسانو ناطق. انسان حیوان الناطق انسان حیوان که حرف میزند الانسانو انسان حیوان الزاهک حیوان است که میخندد انسان دا بنو حیوان دارای حیات دی. Vəli bu insanın deyir əqlindən düz əməllik istifadə elə. Biriddələrin də əqlindən tamamilə deyir: "Ağa, əql mərdumin çoxalıb. Day hacı, niyə ağla gir veribsən ha? Mərdumin maşallah əğlindi çoxalıb. Biz errə uşaqlar bülbül kimi ingilisi danışıldı sənə." Deyər: "Eyv eləmə, səlləm na. Biz deyirəm, ağl mərdumdə çoxalıb. Düz deyəsən. Mərdumin əqli çoxalıb. Zamanə əvəz olub. İndi qədim, qədimki dedələrin görə əli nöpüydün." ayağı nöpüdün. Bir dəvə anından nöpüdün. Digər də bala gün çıxanda ged, gün batanda qocəyəmizə. İndi bizimkilər gün batanda gedirlər, səhər gün çıxanda gəlirlər. Hərəsi də bir qəlyan alıb elə. Yaz burada tüstülüyədir. Adam deyir, parkot tutub yanır. Papay day, parkı düzəltməyib. Bilər ki, sən orada tüstü, moman oru verəsə. Hamit oğlu yuş. Allah şahadət da. Piyaz köz atıbdı dəmirin içinə. Belə ürəkdən toğulur, yan çıxa birin keçə gözünə, gözünün ağını da bişirər qarəsində. Həvallah. Həvallah. Buyurur dadaş, indi mərdimin zamanəvəz ulub. Deyir düzdür, zamananın qabığı, ciltəvəz ulub. Zamananın cilti qədim hamı duraşdur. Əşya minərdilə. İndi zamtıya minillər bu zamanam qismətə vəzulub. Qədim hamının başmağı çarığı idi. İndi baba verli başmaq çıyır ayağına. Tamamcər. Qədim libasların cinsləri günü təhlisin oxuyurdu. Amminin julis parçası çıyır zamanə vəzulub da. Qədim bir apandez olsaydı deyə də bina va qafıl sancı yarası gəldi öldü daha. Ammində yax ustəməlidir, bir xoş gəldin. İndi en in Nəmidunə enerji, xorşidindən istifadə edir. Ələn insan düzəldirlər. Nə cücə çeşidlərlə bu toyuqlardan istikli insanlardan deyə dənəniyə niyaz olmur. Elə cücə çeşidli eləyəndə toğladı deyib tökəndə bazara. Hər kimin uşaq olmadı. A, bir cücə uşaqlar da məmənə. Ha, nəçi olduysa, bir yapulunalla da. İndi də uşaq səhədə satacaq illə də bu cücüyü yedir qabağa. O dərində ağlı çoxalıb zəmana əvəz olur. Amma istəyirəm deyəm ağam, mərdümün bir-birinə hürmət eləməyi nə qəd çoxalıb. Mərdümün bir-birinə ehtiram qoymağı nə qəd çoxalıb. Bir-birimizin klözümüzü çıxadırıq, mağnamızına, maşınımızın modeli ilə. İndi demirik, qoy onun yoxu dəlindən tutum. Qədim heç kimin yoxu idi, qussə də yox idi. Amma indi çerçivə həm çerçivi tərəfi bələhdə qocaldır. Tərəf gözün atır görür həmsəb Sirzantiya qoyub qapıya, deyir ay mənim xana xarab. Ola, suddu pulzat yoxdu bir yerdə, ədəbə, filanımız antiyaldı mən qaldım. Görsən yavaş-yavaş qussədən çürüdü də rüşdüd eləmir tərəf. Ağa can ağılı çoxalıb amma bir-birimizi ehtiram eləməyimiz nə vaxt çoxalıb. Qədimləyəm dədə də deyildim. İndi isə işte dədə bərqi çuğundur dədə. Kişi dedənə sayancdı. Dədə də çox binava danışanda deyil sənin məğzun qədimim idi. İndi nənə, qədim nənə nə nənə idi. Nəniyə mərdüm hürmət qoyar? İndi külfət yirmü dişlədilər. Anaam -an, zədi ilə gedib parkisini aman ayaqdan salıb budu gəldilər. Nənə, nənə, məna pişiribsən. Yedilər baş qab qaşığı tələdilər. Nənə, bulağı götürə parçazada yaxçı bazın əminəcə çıxdılar, getdilər. Gədim bir yerə birdən hacı gedirdi qanının önünə. Tərəf deyət məhcövə görək beləmaz. Tay belə raziyyətli idi. İndi 100 dənə hacıya ya Allah deyən də yoxdur. Hacı gəlməyəcəz, amma baxır üzünə bir yer də vermirlər beynə, va bu çeç otur yerdi. Niyə? Bəra onun ki, va Nə izdi başlağımız ağ lüzü iləndi. Bəraniyə tələp 50% çoxalıb. Alan qaytarır, alan qaytarır. Bu qadın bə bu alverniyə yox idi. Nə biri məhrib üstə davelirdi. Nə biri gəlirdi deyirdi, cəhiziyə tərəf az gətirib. Niyə? Qızı vaxtı yolluyurdular, anını nöyə birdən ağ çadır atırdı라 başla. Bunun nə əlaməti, nə məna idi? Əlamət təslim, yəni qızım sən ərivə təslim olacaqsan. Ha hər nə məna idi dedid. İndi ruz əvvəl. Görürsən tərəf gəlib xassı qadrlıqla, qızın qardaşı, dedəsi, nənəsi, familə hamısı tələq fikrindədir. Deyər ola möhkəm qarlıq elə ha. Səhər işimiz tutmadı, dedəsini yandıraq bu mən. Bax bura düz gəlməyəcək də. Xiyavanddan qız intiqab eləsən nə ötürəcəksən xiyavandana? Qadın dedə nənə işi intiqab elə fərəsətli bir şey intiqab elərdilər. Vaxt həvəslə biz bir şeyə baxırıq, elə həvəs soyuyandan sonra müştəri gözündən düşəcəkdi. Deyir müvazib ol zindəqanlığında nə qəhrisən. Gör nə iş görürsən. İzdivanun da ağlüzüylə olsun. Peyğəmbər kod veribdi bizə. Özdə belə də təta vay bu cəhəlin olmuşuq. Ceyran balası. Deyir bu ceyran ziranu sizə uspamilə qoymazdı sənə qarla. Müvazi ol çohara gedisən. Həvə tərəfi bir dənə çörüdü, bir dənə xanım almışdı. Hey bu xanım otururdu bu çörüngün yanında. Deyildi dada vay. Şaşqöyün ola. Çörə sən nə gözəllik diyəm axı mən. Dedi düzdür gözüm yoxdur, bəli ağlım deyildi dadaş. Sən gözəl olsaydın gözlüklər qoymazdın, sən mənim kimimə keçərsən. İndi səni çoxdan alıb aparmışdılar. Buyur ağlından düzəmərlik istifadə elə. Ağlını işə tut. اولین چیزی که پیغمبر بوده مردم منو پزن بر بیناورده دهد لار قیافه دهد، گزلیه دهد، وراره دهد، منو من چوخه من همونو گزلیه بدبخت لیجهد، آمن بدبخته خیلی ها همون قیافه ظاهره آمل آمن بدبخته خیلی همون مال دنیا دی. deyəcəy Allah çaşmını verməsiydi. Şahid mən iş bu yoldan çıxmaya idim. Şahid bu gözəllik məndə olmaydı. Axı ah, bir qiyamət gün gətirəcək. Nə deyəcəklər? Niyə günaha girdin deyəcək Xudaya. Baba mən.